Pul yığmışsan, yığdığın pulu istilik sisteminin arkasında gizlətmişsən. Sonra evdə kombi xarab olub, usta gəlib düzəldib, sən də yatmışsan. Onu götürüb aparırsan. Hadi sənə dar olub, imdanım. İşte kombi təmizlətdirmək üçün çağırmışdıq onu. Mən də çox yorğun idim, özür istəyəm, yəni digər otaqda. Dedim ki, usta bəs üzülü say, mən yorğunam, yatıram. Bu da dedi, hə, rahat ol. Mən də ağlımdan təmiz çıxıb ki, mən düz o radiatorun arxasına pul qoymuşam. Özdə o mətbəx salfetkaların içinə belə püküb qoymuşam pulu. Dar gündür də, yəni. Bu da rahat işini görüb, dedi ki, mən işimi görüb çıxıb gedəcəm. Dedim, hə, Allah razı olsun. Ona isə üstündən bir gün keçdi, pul lazım oldu. Əlim attı pul götürmək, ay, zəng vurdum bir kişiyə ki, Asakal, bəs heç nə lazım deyil, yəni sadəcə pulu gətir də, yəni başqa söhbət eləməyək. Radiatorda aparmışdı ki? Yox, radiatorda aparıb gətirmişdi də təmizliyik. Nəsə sonra dedi ki, yox, mən götürməmişəm belə oyan buyan. Mən araşdırdım o məsələni, əslində orada elə bir qırğın pulu olmayıbdı. Radiatorun arxasında olan pul elə ustaya çatacaq qədər pul olmuş, bildiyim qədər elə. O da baxıb, ay vüqar, ay vüqar, mən pulumu ver, çıxım gedmişim. Ustaya 3500 man pul verirlər. Aa, radiatorun arxasında o qədər pul. Nə var, əqbələ, cibim... Nə var, sənin bir çay çək sizdə radiatorun qırağında oturam ki, qardaş bir çay çək. Artıq o yer palit olunduğu üçün də orada saxlamıram. Başqa yerlər var.